gördüyü əziz tamaşaçılar futbol saatının 12-ci bölümü ilə efirdəyik ilk olaraq xəbər başlıqlara aldığımız məlumata görə ki Cavid Hüseynov Cebrail futbol klubu ilə yollarını ayırdı indi isə ətrafla videomuzu keçməmişdən öncə futbol saatının YouTube kanalına Abone olmayı unutmayın. İndi ise geçirik videomuza. Aldığımız məlumata göre ki artık Cebrail Futbol Klubunun resmi sayfasında məlumat verildi ki artık Cavit Hüseynov Cebrail Futbol Klubunun hem prezidenti hem de baş mühendisi Cavit Hüseynov artık yani ki Cebrail Futbol Klubunun baş postundan yollarına ayrılıp yollarını ayrılıb. Hatta artık Cebrail Futbol Klubunun resmi Instagram hesabında Cavit Hüseynov'un yani Cebrail Futbol Klubuna verdiği hizmetlere göre de teşekkürünü bildirilip. Artık yani ki Cavit Hüseynov hele yani 33 yaşında yani futbolcu kariyerasını bitirdi. Yani birçok kulüplerde da oynayıp Azerbaycan milli komandasında da yani Yəni bir müddət çıxış edib, yəni Azərbaycan yəni milli komandasının da formasını giyinib və Zirə və Keçlə və Qəbələnin də formasını giyinib, artıq yəni C Cavid Hüseynovun yəni bu klublarda oynaması artıq onun baş məhcici kimi, yəni fəaliyyətinə artıq başlayıb. Yəni düzdür, o yəni futbolçu 33 yaşında futbolçu karyerasını bitirdi, amma buna baxmayaraq Buna bakmayarak artık yani Cavit Hüseynov'un yeni yarattığı Cebrail Futbol Klubunda hem prezidenti yani klubun prezidentliğini vesvesini yerine getirirdi hem de yani klubun baş mühendisliğini yerine getirirdi. Artık yani ki Ce Cavit Hüseynov Cebrail Futbol Klubu'yla Cebrail Futbol Klubu'yla yollarını ayırdı. Artıq bu gün rəsmi olaraq Cəbrayil futbol klubunun rəsmi Instagram hesablarında da məlumat artıq rəsmi olaraq artıq öz özünü tapdı. Artıq Cavid Hüseynov, yəni Cəbrayil futbol klubunda olmayacaq. Düzdür, yəni Cavid Hüseynovun 33 yaşında artıq yəni Cəbrayil futbol klubu ilə Yəni bir xatirə qaldı. Yəni Cəbrayıl futbol klubunda, yəni baş meyçi kimi, yəni çempion olmaq, yəni Cavid Hüseynov, yəni Cəbrayıl komandası ilə 2021-2022 mövsümündə Azərbaycan Region Liqasının qalibi olmuşdu. Artıq yəni Azərbaycan Region Liqasının qalibi olmuşdu. Finalda Xanlənkəran klubunu məğlub edərək artıq komanda bir başa yani kuboka sahip çıkmıştır. Düz yani Cavit Senov'un hala 33 yaşı var hala yani kari başmayacak kariyerası teze yani başlıyor. Yani indi biz bilmiyoruz yani Cavit Senov Cebrail komandasıyla yollarını ayırdı artık yani o artık komandada olmayacak sadece kulubun prezidenti kimi. Yəni klubu idarə edəcək. Yəni düz müəyyən qədər komanda hələ region liqasında, yəni çıxış edəcək. Heç olmasa o vaxta kimi komandanın baş mərci poçtunda qalıb komandanı oyuna çıxarda bilərdi. Düz Cavid Hüseynov artıq yəni klubdan ayrılmasına baxmayaraq baş mərci kimi artıq yəni Şamaxı komandası ilə adı hallanır. Düz bu hələ pressman olaraq Şamaxının baş məhcizi kimi təqdim olunmurub, sadəcə yəni adı hallanır. Yəni Şamaxı komandasını ya bu mövsümdən etibarən Azərbaycan Premyer Liqasında da debüt edəcək Cavid Hüseynov futbolçu kimi yox, baş məhciz kimi, yəni debüt edəcək. Baş məhciz kimi debüt edəcək. Şamaxı komandasının baş məhcisi kimi yenə yəni, düzdür hələ ki, yəni yəni Cavid Hüseynov 1-ci titulu Cəbrail komandası ilə aldı və yəni Cəbrail komandası ilə artıq region liqasının Azərbaycan region liqasının qalibi oldu və finalda Xanlankaranı 1-0 hesablı məğlubiyyətlə artıq məğlub edərək artıq komanda Azərbaycan Region Liqasının qalibi olmuşdur. Yəni Cəbrayıl Xanla Kəran oyununda Cəbrayılın qələbə golunu tapdıq Əlizadə vurmuşdur. Tapdıq Əlizadə artıq yəni ki Cəbrayıl Ce futbol klubunun yəni ki tarixinə düşdü və Cəbrayıl futbol klubu tarixində ilk dəfə Cavit Hüseynovun rəhbərliyi altında Azərbaycan Region Liqasının qalibi oldu üzdə hal-hazırda, yəni yəni söz-söhbətlər gəzir ki, yəni Cavid Hüseynov Şamaxı komandasını çalışdıra bilər, çalışdırmaya bilər. Yəni hal-hazırda hələ ki, yəni yəni söz-söhbət gəzir. Yəni Şamaxının rəsmi Instagram hesabında hələ ki, yəni söz-söhbət gəzir. Yəni rəsmi olaraq məlumat yoxdur, amma ən azından Cavid Hüseynovun 1-ci Cəbrail komandasında başməyici kimi də debüt, bütün necə alınmışdsa, Şamaxı komandasında da həm başməyici kimi böyük uğurlarını qazanar, necə Cəbrail komandası ilə Azərbaycan Region Liqasını qazanıb. Buna baxmayaraq, yəni hələ ki Cabir Hüseynovun bütün uğurları və bütün, yəni komandalardan, yəni bütün uğurları qabaqdadır artıq əla yəni, 32 yaşlı baş mərcici görə indi Şamaxı komandasına yəni təyin oluna biləcəyi, olunmaya bilməyəcəyi artıq bunların hamısı sual işarəsi altındadır. Yəni bunu bizə zaman göstərəcək. Cavid Hüseynov Şamaxı komandasına gedəcək, yoxsa komandanın yəni başqa komandaya artıq təyin olunacaq. Amma mən güman edirəm ki, Cavid Hüseynovun həm Qəbələdəki, həm Zirəldəki həm yani Keçlədəki futbolçu karyerasından sonra, həm də Azərbaycan milli komandasının yani artıq futbolçu karyerasından sonra artıq yani biz Cavid Hüseynovu, Cavid Hüseynovu baş mərci kimi də artıq Cabrayıl komandasının heyətində gördü və qəlib oldu və indi isə daha böyük uğurları uğurları qazanmaq üçün artıq daha böyük klubların, yəni baş meçi postunda artıq oturmaq lazımdır mənə elə gəlir ki, biz Cabit Hüseynovun baş meçi kimi ən yaxşı oyunlarını görərik və ən yaxşı qələbələrini görə bilərik. Yəni bu xəbərimiz bundan ibarət idi. videomuz burada yekunlaşır. Sağ olun, salam, sağ olun, salamat qalın. Növbəti xəbər buraxılışlarımızda görüşme midila sağ olun salmat kalın gördük